Təcili sürətdə mən təklif vermişəm sizin də vasitənizdə. Bir daha təkrar edirəm ki, deməli, maska geyinməsi tələbi qapalı məkanlarda, ictimai nəqliyyatda təcili ləğv edilməlidir. Yəni, bu bir pul yığma alətinə çevrilib sanki. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizlərə salamlayıram. Efirdə mən Şamil Ümin sizinləyəm. Qonağım isə Azərbaycan Həkimlər İctimai Birliyinin sədr müavini, həkim radioloq Aydın Əliyevdir. Aydın bəy, xoş gördük sizi. Salam, xoş gördük və sizi və izləyicilərimizi çox sağ olun. Təşəkkür edirəm. Aydın bəy, artıq bildiyiniz kimi dünyada və ölkəmizdə pandemiya bitmək üzrədir. Yəni, ölkə üzrə göstəricilər çox aşağı səviyyə düşüb demək olar. Bilirsiniz ki, artıq toylara və yaz mərasimlərinə qoyulan məhdudiyyətlər də aradan qaldırılıb. Amma buna baxmayaraq, maska qadağası aradan qaldırılmır. Sizcə, hazırki durumda maska qadağasının saxlanılmasına ehtiyac var mı? Əslində, belə deyək də, pandemiya azalıb yox, biz deyə bilərik ki, artıq pandemiya bitib. Çünki mən son günlərin statistikasına baxmışam, təqribən 40-50 civarında gündəlik yoluxma aşkar edilir. Və 40-50 yoluxma sayına görə, bu sayda yoluxmaya görə pandemiya adı artıq qoymaq olmaz. Yəni, gündəlik minlərlə yoluxma olmalıdır ki, biz buna deyək pandemiya. Hal-hazırda pandemiyanı azalmışıq, bitmiş hesab edə bilərik. Və bugünkü deməli, qapalı məkanlarda və ictimai nəqliyyatda deməli, maska geyinmə tələbinin qüvvədə qalması çox təəssüflər olsun ki, bir hal-hazır üçün bir absurd bir məsələdir. Yəni, təcili sürətdə mən təklif vermişəm sizin də vasitənizdə. Bir daha təkrar edirəm ki, deməli, maska geyinməsi tələbi qapalı məkanlarda, ictimai nəqliyyatda təcili ləğv edilməlidir. Yəni, bu bir pul yığma alətinə çevrilib sanki. Yəni, qəflətən polis əməkdaşları ya deməli, uniformada və yaxud da ki, mülki geyimdə daxil olurlar ictimai nəqliyyata və yaxud da ki, qapalı məkanlara və insanlara cərmələr yazırlar. Yəni, axı bu məntiqə sığışmır. Çünki hazırda pandemiyanın bir qorxusu yoxdur. Və əhalinin maddi durumu bilirik nə vəziyyətdədir. Çünki son vaxtlar həm ərzaq, həm qeyri-ərzaq məhsullarının qiymətlərində bahalaşma var. İnsanlar maddi çətinlik çəkirlər, maddi sıxıntı çəkirlər. Və belə bir durumda onlara bir cərmə yazmaq, cərmələmək artıq bu heç bir müstəviyə sığışmır. Yəni, pandemiyanın qızğın bir vaxtında ölkəmizdə maska geyinməsinin, belə deyək, ən qatı tərəfdarlarından biri də mən olmuşam. Amma hal-hazırda bu məsələnin heç bir yeri yoxdur. İnsanları incitmək lazım deyil, insanları cərmələmək lazım deyil. Könüllü elan eləmək lazımdır, kim istəyir geyinsin. Amma maska geyinmədiyinə görə cərmələmək absurd məsələdir. Bu məsələ təcili aradan qaldırılmalıdır. Kimlər sizcə maska qadağasının aradan qaldırılmasında maraqlı deyil? Bilirsiniz nətərdir məsələ? Bu da artıq gün kimi göz qabağındadır da. Yəni, kimlərə ki, bu cərmələrin yazılması, yığılması, insanlardan bu pulların yığılması kimlərə lazımdırsa, kimlərə sərf edirsə, onların marağıdır. Yəni, bugün maska geyinmə tələbi, yəni, tibbi baxımdan bir aktual məsələ deyil. Və bir çox ölkələrdə də artıq bu aradan qaldırılıbdır. Aradan qaldırılmayan yerlərdə də, yəni, cərmələr yoxdur. Bu çox absurd bir məsələdir, lazım. Aydın bəy, bu pandemiyanı əsas gətirib hələ də quru sərhədləri açmırlar ki, pandemiya bitməyib. Sizcə bu səbəb göstərməyə ehtiyac var mı? Ümumiyyətlə, quru sərhədlər açılmalıdırmı? Bildiyiniz qədər bu Rusiya-Ukrayna arasında gedən müharibə ilə əlaqədar soydaşlarımız Rusiya-Azərbaycan sərhədində günlərdir, qalıb acısız vəziyyətdə. Mən təbii ki, tibbi baxımından buna bir yanaşma eləyə bilərəm, yəni pandemiya baxımından. Hal-hazırda, bayaq qeyd etdiyimiz kimi, yəni yoluxma minimal rəqəmlərdədir, ağırlaşma ondan da minimal rəqəmlərdədir yoluxan şəxslərdə. Ona görə də pandemiyanı bəhanə eləyib sərhəddə hər hansı bir insanı saxlamaq düşünürəm ki, bu yersiz bir məsələdir. Yəni, əgər belə bir ehtiyatlanırsa müvafiq qurumlar bundan, peyvənd pasportu varsa ən azından adamın və yaxud da ki, test analizi verə bilər sərhəddə
mənfi çıxıbsa o insana maneçilik törətmək lazım deyil. Yəni artıq pandemiya aktuallığını itiribdir. Yəni pandemiyanı bəhanə gətirib insanların həyatına mani olmaq artıq yersizdir. Aydın bəy, elə yer gəlmişkən icbari tibbi sığortanın tətbiqindən də bir diqqət etmək istərdim. Bilirsiniz ki, ötən ilin aprel ayının birindən icbari tibbi sığorta Bakı şəhərində daxil olmaqla ölkə üzrə tətbiq olunur. Ancaq insanların əksəriyyəti bu icbari tibbi sığortadan faydalanmadıqlarını qeyd edirlər. Adətən bunun üçün poliklinikalara müraciət edib göndəriş almaq lazım olur. Heç poliklinikadan göndəriş ala bilmirlər belə. Sizcə bu icbari tibbi sığortanın tətbiqi niyə normal fəaliyyət göstərmir? Ümumiyyətlə, bunun kökündə dayanan səbəblər nədir? Əlbəttə ki, bir ölkə olaraq bizdə deməli icbari tibbi sığortanın tətbiqi yenidir. Yəni, bir il, iki il ərzində biz əlbəttə ki, ideal bir icbari tibbi sığorta hal-hazırda tələbi qoya bilmərik. Nə deməli, tibbi xidmətdən yararlanan bir, belə deyək də, əhali nümayəndəsi olaraq, nə də ki, tibbi işçisi olaraq. Amma yenə də çox problemlər var, hansı ki, bu problemlər olmaya bilərdi. Və ən vacib məsələlərdən biri təbii ki, burada tibb işçilərinin maddi rifah halıdır. Yəni, çox təəssüflər olsun ki, yəni icbari tibbi sığorta başlayandan sonra həkimlərin əksəriyyətinin maddi rifah halında bu bir hələ ki neqativ təsirini qoyur. Digər tərəfdən deməli, əhalidə də deməli, çox ciddi həqiqətən haqlı narazılıqlar var. Əvvəllər onlar siz deyən kimi poliklinikalardan göndəriş almaq üçün nə qədər növbələr gözləyirdilər və s. və ilaxır və indi son vaxtlar mən dəqiq bilmirəm, eşitdiyimə görə göndəriş məsələsində biraz yumşaldılmalar var ki, bəzi tibb müəssisələrinə deməli əhali insanlar deməli göndərişsiz də deməli şəxsiyyət vəsiqəsinə müraciət edə bilərlər. Bilmirəm nə dərəcədə doğrudur, amma bir belə bir məlumat mən eşitmişəm. Digər tərəfdən deməli səhiyyənin inkişafı ümumiyyətlə tibbi xidmətin inkişafı tibb işçilərinin çiynindədir. Burada birinci növbədə təmin olunmalı şəxslər tibb işçiləridir. Əgər tibb işçiləri deməli onların maddi rifah halı xüsusən təmin olunarsa, o zaman onlar bundan stimul alaraq daha keyfiyyətli tibbi xidmət işə daha çox can yandıracaqlar təbii ki. Amma təəssüflər olsun ki, deməli bu icbari tibbi sığorta prosesində deyə bilərəm ki, ən axırıncı yerdə nəzərə alınan tibb işçilərinin deməli maddi rifah halı vəziyyətidir. Çünki mənim çox tanıdığım insanlar var, işləyirlər dövlət tibb müəssisələrində. Həm həkim, həm qeyri-həkim. Təəssüflər olsun ki, yəni bəzən o sığorta əlavələrinin verilməsi bəzən aylarla çəkir. Və yaxud da ki, məsəl üçün, bəzən bir rentgen müayinəsindən həkimə 98 qəpik orada sığorta əlavəsi hesablanır. Yəni, gülməli absurd rəqəmlər bu nəyə gətirib çıxardır? Bu ona gətirib çıxardır ki, bax, yerdən qalxan gənclər, abituriyentlər, baxır, ixtisas seçim eləyirlər də, düzdürmü ki, yəni hansı universitetə geçsin, hansı ixtisas seçsin, baxırlar tibb işçilərinə, görürlər ki, tibb işçilərinin vəziyyəti çox acınacaqlıdır. Ona görə də, bax, son illərdə artıb tibb sahəsinə gedən abituriyentlərin sayı azalmışdır və getdikcə daha çox azalacaq. Niyə? Çünki gənc insan 6 il tibb universitetə oxumalıdır. Ondan sonra 3 il, 4 il, 5 il rezidentura təhsil almalıdır ixtisas sahib olmaq üçün. Yəni bu 10 ilin nəticəsində gedəcək 300-400 manat maaş alacaq və qəpik quruşla bir sığorta əlavələr alacaq. Ona görə də o gənclər artıq tibb sahəsində meyil etmir. Meyil edənlər də düşünürlər ki, onlar sonrakı tibbi təhsilini diplomdan sonrakı inkişaf etmiş ölkələrdə davam edəcəklər. Çünki inkişaf etmiş ölkələrdə tibb işçilərinin vəziyyəti, yəni maddi baxımından daha yaxşıdır. Yəni bugünkü bu sahədə olan bu politika, bu səhiyyə siyasəti çox deməli burada çatışmazlıqlar var. Önümüzdəki illərdə biz ciddi tibbi kadr çatışmazlığı ilə bir mənalı olaraq rastlaşacağıq. Təcili surətdə bu məsələ həll edilməlidir. Və yaxud da ki, həkim rezident işləyir, o ali təhsilli bir insandır, 350 manat o maaş alır.
Bu çok küçük bir məbləğdir. Bu yani həkimlər bir tərəfindən mən deyirəm. Əhali tərəfindən də əlbəttə ki, əhali tərəfindən də belə mən eşidirəm, deyirlər ki, nə olsun ki sığorta var, hansısa bir cərrahi əməliyyat üçün əlavə onlar gedib pul ödəyirlər ki, o əməliyyatlar onlar üçün olunsun. Yəni, digər tərəfdən, deməli, xəstəxanaların maddi texniki bazaları, tibb müəssisələrinin, bəziləri var ki, yaxşıdır, amma əksəriyyətində ciddi çatışmazlıqlar var. Bəzən müayinələrdən keçmək üçün, mürəkkəb müayinələrdən keçmək üçün, bəzən misal üçün angiografiya müayinəsidir və yaxud da ki, MRT müayinəsi və yaxud pozitron emisyon tomografiya müayinəsi. Xəstələr çox növbə gözləməli olurlar, müəyyən bir deməli, müəssisələrə get-gəl edilirlər. Yəni, burada da ciddi çatışmazlıqlar var. Və mən əlimdə bir, belə deyək də, mən fakt yoxdur, mən o strukturlarda işləmirəm. Amma məntiqli bir nəticə nə çıxır? Məntiqli nəticə ondan çıxır ki, yəni, deməli, icbari tibbi sığorta və ümumiyyətlə, əhalinin sağlamlığı üçün büdcədən ayrılan vəsaitlər də ciddi yeyintilər var. Yəqin ki, lazımı qaydasında o tətbiq edilmir, istifadə edilmir. İstər dərman preparatlarının alması, istər avadanlıqların, istər tibbi xidmət, istər tibb işçilərinə verilən məvacibləri bayaq qeyd elədim. Digər tərəfdən biz bəzən görürük ki, ən sadə dərman preparatları, tibbi ləvazimatlar bizim ölkəmizdə istehsal edilmir. Niyə? Ümumiyyətlə, dərmanların qiyməti çox dərmanların qiyməti son vaxtlar artıb. Bunun da bir səbəbi təbii ki, qonşu dövlətlərdə olan müharibə ilə bağlıdır. Hansı ki, bəzi dərmanlar bizə Rusiyadan, Ukraynadan, Belarusiyadan və s. gəlirdi ölkəmizə. Yəqin ki, onların ithalında artıq problem var ona görə. Amma ən sadə dərman preparatlarını öz ölkəmizdə istehsal etmiyoruz. Biz müasir dünyaya baxırıq ki, deməli, həm pandemiya oldu, deməli, qapanmalar oldu ölkələr arasında. Hər bir ölkənin, deməli, tibbi ləvazimatlara, dərman vasitələrinə pandemiya dövründə nə qədər ehtiyacı artdı. Ona görə də başqa bir dövlətlərdən bəzən dərman preparatlarının alınması, gətirilməsi bir problem yaradır, çətinlik yaradır. Bu bir tərəfdən, digər tərəfdən də, yəni, baş verən müharibələr və s. bizə bir böyük bir siqnaldır ki, biz maksimum çalışmalıyıq ölkəmizdə tibbi ləvazimatların, dərman preparatlarının deməli, geniş istehsalına başlamalıyıq. Əks təqdirdə bu problemlər getdikcə artacaqdır. Aydın bəy, sizin də qeyd etdiyiniz kimi ölkə əhalisinin vəziyyəti o qədər ürək açan deyil. Eyni zamanda insanlarımızın əksəriyyətinin də sağlıq durumunda problem var. Maddi durumu aşağı olduğu üçün müayinə və müalicəni də normal vaxtında etdirə bilmirlər. Bu halda bu icbari tibbi sığortanın tətbiqinlə vətəndaşlarımızın sağlamlaşdırılması prosesinin getməsi mümkündür mü? Hazır ki, vəziyyətlə xeyir əlbəttə ki. Deməli, biz, siz dediyiniz kimi, insanların rahat şəkildə tibb məsələlərinə müraciət edib, onları bir əsəb stres keçirmədən, hansı ki, misal üçün, gedirlər xəstələr tibb məsələlərində elə şeylərlə rastlaşırlar ki, o, əsəb sistemi daha da gərginləşir, stres keçirdirlər. Bəzisinin təzyiqi yüksəlir, qan təzyiqi, bəzisinin şəkəri qalxır, bəzisi isterik bir tutma keçirdir və s. Yəni, amma mən burada bu məsələdə tibb müəssisələrində çalışan tibb işçilərini biz qınaya bilmərik. Yəni, onlara nə göstəriş verirlər, onlar onu eləyir. Və bu sahədə ciddi maarifləndirmə qüsurları var. Yəni, əhalinin hələ də əksəriyyəti bilmir ki, o rahat şəkildə gedib ərazi üzrə və hətta qeyri-ərazi üzrə istədiyi bir həkimə, yəni sığorta qanununa görə, Azərbaycan Respublikasının deməli, əhalinin sağlamlığı haqqında qanununa görə hər bir vətəndaş şəxsin deməli, qanununa icazə verir ki, o istənilən həkimi seçmə ixtiyarı var. Ki, mən istəyirəm, məni bu həkim müayinə eləsin, bu həkim müalicə eləsin. Yəni, bu barədə ciddi maarifləndirmə problemləri var. Mən belə başa düşürəm ki, yəqin ki, müvafiq qurumlar maraqlı deyirlər bu məsələdə. Ona görə də maarifləndirmə çox zəifdir. Yəni, bu qədər internet televiziyaları var, bu qədər dövlət televiziyaları var, bu qədər kütləvi informasiya vasitələri var. Durmadan əhalini bu barədə deməli, maarifləndirmək lazımdır ki, bəli, hər bir şəxs rahat şəkildə gedib, müraciət edib, öz sağlamlığının istər profilaktik məqsədlə, istərsə də
şikayeti olarsa, hansısa bir xəstəliyin diagnozu qoyulması, müalicəsi, bu müalicə edilməsi üçün rahat şəkildə müraciət edə bilər. Bax, bu məsələlərdə birinci növbədə təbliğat, maarifləndirmə məsələləri də zəifdir. Aydın bəy, bilirsiniz ki, bir aydan artıqdır Rusiya Ukrayna ərazilərinə təcavüz edib, Ukraynanın şəhərlərini bombalamaqda davam edib. Bu, Ukraynada çox böyük humanitar fəlakət yaşanmasına səbəb olur. Bir həkim kimi Ukraynada yaşanan bu humanitar fəlakət, günahsız insanların öldürülməsi, uşaqların öldürülməsi sizə necə təsir edir? Bu barədə də istərdim bir fikir. Əlbəttə ki, çox pis təsir edir. Mən həkiməm, mən tibb işçisi kimi və həkimlikdən də kənar bir insan kimi bu əlbəttə heç bir insanlıq çərçivəsində sığmayan bir deməli bir müharibə, hücum, təcavüzdür Rusiya tərəfindən və təbii ki, hal-hazırda Ukrayna ərazisində nə qədər yaralanan insanlar var, olan vətəndaşları var. Mən eşitdiyimə görə 145 uşaq deməli dünyasını itirib, nə qədər uşaqlar yaralanıbdır. Orada deməli doğum evlərinin bombalanması, xəstəxanaların, yaşayış deməli məntəqələrinin, binalarının. Əlbəttə ki, bir həkim olaraq mən deyə bilərəm ki, bu heç bir deməli, insani çərçiviyə sığmır, tibbi çərçiviyə sığmır. Çox bir vandalizm, bir vəhşilik kimi bunu qiymətləndirmək olar ən azından. Digər tərəfdən Ukrayna ərazisində atom elektrik stansiyaları var bildiyimiz kimi və bir neçə dəfə təhlükə oldu o atom elektrik stansiyalarında blokların zədələnməsi ilə bağlı. Fikirlər oldu, düzdür. Sonra təsdiqini tapmadı, yaxşı ki. Amma yəni bütün dünya bunu anlamalıdır ki, mən bir radioloq kimi, radiasiyadan azdan çoxdan məlumatı olan bir insan kimi deyim ki, radioaktiv elementlərin yarım parçalanma dövrləri var. Yəni öz aktivliyinin hamısını yox, hətta yarısını itirmək üçün, misal üçün, uran radioaktiv izotoplarının milyon illər, bəzən milyard il lazımdır ki, o aktivliyini itirsin. Yəni, bir çox radioaktiv elementlərin şualanması, yəni onların bıraxdığı şualar milyon illərlə davam edir. Əgər bu bloklarda zədələnmə olarsa və yaxud da ki, əgər hər hansı bir nüvə silahının tətbiqi olarsa, o zaman bundan tək Ukrayna yox, bütün qonşu dövlətlərin əhalisi çox ciddi həm radiasiya baxımından və radiasiya olan yerdə genlərdə dəyişikliklər baş verir. Nəinki insanda, bütün canlılarda, heyvanlarda, hətta ağaclarda, bitkilərdə və bu mutasiyalara gətirib çıxardır. Xərçəng xəstəliklərinin artmasına, qan xəstəliklərinin artıq qalxanvari vəz xəstəliklərinin, qaraciyər xəstəliklərinin, bütün orqan sistemlərin zədələnməsinə gətirib çıxarda bilər. Ona görə də bu insanlıq baxımından qəti yol verilməzdir. Radiasiya məsələsi bir nömrəli bir təhlükə məsələsi kimi istər iki dövlət müharibə eləsin, istər 10 dövlət müharibə eləsin, yəni həm təcavüzkar, həm digər dövlət tərəfindən maksimal dərəcədə radiasiya mənbələri qorunmalıdır ki, əhali bundan əziyyət çəkməsin, yoxsa çox ciddi fəlakətlərə gətirib çıxara bilər. Çox sağ olun Aydın bəy, təşəkkür edirəm. Siz də sağ olun.